Xanım Zəhra Salamullah Aleyhanın haqqında bir neçə kəlmə inşallah diqqətinizə çatdırmaq istəyirəm. Necə ki alimlər deyir: "Vəma ədrakə mən Fatimə" və yaxud "Vəma ədrakə ma Fatimə" Nə bilirsən kimdir Fatimə və yaxud nə bilirsən nədir Fatimə? Onun özünü, onun kim olduğunu, onun nə məqamda, dərəcədə olduğunu kimsə dərk edə bilməz. Onun qədrini, onun qədərini yazan yalnız bilər. Fatimətuz Zəhra sallallahu əleyha 18 yaşında vəfat edib. 18 yaşında qətlə yetirilib. Bu müsibət haqqında eşitmişik, bilirik. Amma ölüm insanın dərəcəsinə görə dəhşətli sayılır. Var mənim başımın dərsini soyurlar, var ki İsmail əleyhissalamın başının dərsini soyurlar. Var ki məni pişqi ilə doğruyurlar, var ki Zəkəriyyə əleyhissalamı pişqi ilə doğruyurlar. Var ki məni qətlə yetirirlər, var ki Muhammed Mustafa'nı qətlə yetirirlər. Allahumma salli ala Muhammed və ali Muhammed. Xanım Zəhra salamlı aleyha Allah yanında nə qədər məqamdadırsa, baxın onun qətlində, onu öldürməkdə nə qədər dəhşət var. Peyğəmbər salavatullah buyurur ki: "Ma uziyə nəbiyyun misli qattu." Məni kimi heç bir peyğəmbər əziyyət görməyib, əzab çəkməyibdi. Ya Rasulallah, axı sənin başının dərisini soymadılar. Axı səni pişqi arasına qoyub kəsmədilər. Niyə deyirsən? Sən denən Zəkəriyyə peyğəmbərin əzabı məndən artıq olub. Sən denən Cərciz peyğəmbərin əzabı məndən artıq olub. Nə üçün sənin dərəcən daha dəhşətlidir? Çünki onun məqamı daha yüksəkdədir. Və çox zülm olunubdur Rasulullaha. Xanım Zəhra salamlı aleyha həm o müsibəti yad eləyir ki, atasına etdilər, atasını qətlə yetirdilər. Atası can verəndə dedi: "Qızım, mənə insanlar içərisində ən birinci qovuşan da sən olacaqsan və öz də dəhşətli qətlə yetiriləcəksən." Bilin, Quran-ı Kərimdə Allah Taala Salih Peyğəmbəri vəsf eləyərkən deyir ki: "İzin bəəsə əşqaha فَقَالَ لَهُمْ رَسُولُ اللّٰهِ نَاقَةَ اللّٰهِ وَسُقَيَاهَا Onların içərisində ən bədbəxti əyəqə qalxdı. O millətin, Səmud qovminin, Səmud xalqının içində ən bədbəxti əyəqə qalxdı. Peyğəmbər dedi: "Dəvə ilə işiniz olmasın, onun su içməyinə dəyməyin." Amma bu oğlan əvvəla hamı hidayət olduğu halda, hamı ibadətə gəldiyi halda, gəldi birinci anasını azdırdı, sonra dədəsini azdırdı, sonra dədə ilə ana birləşib qonşuları azdırdı və təzdən qaldırdılar hamısını Salih Peyğəmbərə qarşı. Cavan oğlan 30-35 yaşında dedi: "Bu dəvədir bizim müşkülümüz, dəvəni qətlə yetirsək məsələ tamam olar." Dedilər: "Bə kim öldürsün? Heç kim cürət eləyib addım atmadı. Kim öldürsün?" Bu özü götürdü bıçağı, getdi, dəvənin xırtdəyini kəsdi, dəvəni qətlə yetirdi. Niyə Allah bunun əlini qurutmadı? Niyə Allah Taala buna bəlanı nazil etmədi, bunu tikə-tikə etmədi? Niyə o xalqı yerinə yeksan elədi? Çünki hamısı razı idilər o hərəkətə. Çünki hamısı qərar vermişdilər ki, dəvə ölməlidir. Razısansa onun feilinə və hərəkətinə, onun işində şəriksən və bəlaya, müsibətə hamınız şəriksiniz. Ən bədbəxti Allah Taala deyir. Niyə demir bədbəxt birisi durdu ayağa? Deyir ən bədbəxti. Müxtəlif fikirlər, müxtəlif rəylər, amma biri də budur. Ən bədbəxti ona görə ki, ən xoşbəxtə qarşı çıxıb. Ən xoşbəxt o dövrdə Salih əleyhissalam idi. Allahın ən əzizi həmin zamanda Salih əleyhissalam idi. Ən bədbəxti o qovmin ona görə oldu ki, ən xoşbəxtə qarşı qalxdı. Varlıq aləmində Həzrət-i Adəmdən ta qiyamətə qədər bir insan məqamca, dərəcəcə gələ bilməz o miqdarı ki, o dərəcəyə ki, o rütbəyə ki, çatıbdı Muhammed Mustafa. Allahumma salli ala Muhammed və ali Muhammed. Kim Rasulullaha qarşı çıxıbsa da varlıq aləmində ondan bədbəxt insan ola bilməz. Və indən sonra da qiyamətə qədər axtarmayın, tikə-tikə insanları doğrasalar da, bütöv milləti yerlə yeksan eləsələr də, gəlməyəcəkdi onun bədbəxtliyi Ömərin bədbəxtliyi kimi. Gəlməyəcək.
Xanım Zəhra sallallahu qətlə yetirən Seyyidətü Nisail Aləmin minəl əvvəlinə vəl axirin. Bax kinən, ay lənətdir, kimi öldürübsən? Ən bədbəxtsənsən, Allahın qəzəbinə duçar olanlar içində ən aşağısı, ən zəlilisənsən. Səndən bədbəxt ola bilməz, gör kimə qarşı qalxdın. Axı insana hörmət eləyərlər, insanı əziz tutarlar, insanı əziz deyərlər. O zaman ki, cəmalı var, o zaman ki, əxlaqı var, o zaman ki, qüvvəsi var, hamı sevir. Atana niyə hörmət edirsən, böyüyə niyə hörmət edirsən? Vaxt var idi biz müəllimin yanında danışmazdıq, artıq əksik sözlər deməzdik. Hətta o, bəzən görəsən, siqaret çəkən uşaqlar siqareti atardılar, müəllimə hörmət edirdilər. Niyə? Müəllim gəlir, böyüyümüzdür. Aqsaqqalın yanında olmazdı, uşaqlar böyüklərin qabağında o, belə deyə, bəzi hərəkətləri eləməzdilər, onların söhbətlərinə qarışmazdılar. Niyə ehtiram edirdilər? Peyğəmbərimiz cəmiyyətdə nə cür idilər? Əgər İnsanı uca boyluğuna görə sevərlərsə, bunların uca boyu gözəl görkəmi vardır. Əgər insanı əxlaqına görə, innəkə lə'alə xuluqini alayım, Peyğəmbərim, sən ən əzəmətli əxlaq üstündəsən. Cəmiyyətdə səni elə görürdülər, elə tanıyırdılar. Güc desən Rasulullahda, əxlaq desən Rasulullahda, insanlıq, dəyər, hər bir gözəllik. Əgər bir insanı, məsəl üçün, gücünə görə sevirlər, Əliyyəl Murtazaya bax, nəyə yox idi? İmam Əli Aleyhisselamın. Heç kəs İmam Əli Aleyhisselama qarşı bir söz deməzdi. Bax, bu dəstə, bu qrup, bu lənətliklər və bu bədbəxtlər İmam Rıza Aleyhisselam dediyi kimi şərait qurdular, söhbət elədilər, əleyhinə çıxış elədilər, cəmaatın onun əleyhinə söz deməyə cürət yaratdılar. Yəni, cəmaat özündə bir cürət tapdı ki, desin ki, niyə? Zeynil Abidin aleyhisselam məhcidə Kəbəyə girəndə bu səhih bir hədislədir. Səhih hədisdir. Hişam ibn-i Əbdülməlik, Əbdülməlikin oğlu Hişam. Gəlmişdi ki, Kəbəyə qara daşı güya öpməyə, bəzi adamlar da olur görürsən ki, gedir Kəbəni öpməyə, güya müqəddəs olacaqlar. Səndən heç kəs təvafdan dayanmadı, buna yol vermədi. Bu çıxıb taxtın üstünə baxır, görür cəmaat buna yol vermək istəmir ki, içsin içəri. Bu zaman İmam Zeynil Abidin gəlir. Hüseynin yadigarı, o gözəl imamımız. İmam Zeynil Abidin gəlir. İnsanlar təvafı dayandılar, bir anlığın içində təvaf dayandı. Hamısı iki yerə ayrıldılar. İmam Zeynil Abidin Aleyhisselama hədisdə deyilən söz budur. Deyir, əllərini qoydular sinələrinə, İmam Zeynil Abidin Aleyhisselam keçsin, qara daşı öpsün. Elə ki, keçdi, qara daşı öpdü, ağanın heybətindən, ağanın əzəmətindən, ali cənablığından insanlar cürət elib ağanın üzünə baxanmadı. Bax, bu cürdür imamlarımız. Bir vəsfi belədir. Cəmiyyətdə belə idilər. İmam Rıza Aleyhisselam buyurur, deyir, Allah lənət eləsin o kəslərə ki, bizə qarşı söz deməyə cəmaatda cürət yaratdı. Biri var, əl qaldırmaq, o dəhşətdir. Bir dəfə gəldirə deyirlər, niyə? O, niyə deməyə cürət yaratdılar? Bir növrə oradan qoyuldu. Bunlar planını cızdılar. Rəsulullah 40 yaşına qədər hamı tərəfindən əziz, hamı tərəfindən sevilən, hamı tərəfindən gözəl. Nə oldu bunun balasını qətlə yetirirlər? Nə oldu bunun başına bu cür müsibəti gətirirlər? Dünya malı baxın, insan nə qədər bədbəxt eləyir. Qəlbin titriyirsə Zəhra deyəndə deməli xoşbəxtlərin içindəsən. İmam Sadiq əleyhissalam dediyi kimi bizim palçığımızın artığından yaranıbdır bizim şiələrimiz. Deməli, əlhəmdülillah o şiələrdənik. Allah bunu əlimizdən almasın. Əgər əhl-i beytə bağlantın yoxdursa, əgər qəlbində onlara sevgi yoxdursa, bilməyən və cahil insanları çıxıram, bilən adama deyirəm. Xanım Zəhraya qarşısansa, o içdiyin su burnundan gəlsin. Bilirsiniz nəyə görə deyirəm bunu? Mən bu sözü deyəndə biraz qıraqdan başqa cür baxa bilərəm. Mən xristiyanı tutsam deyərəm. Deyərəm, sənə mən xanım Zəhranı tanıdım, sənin ürəyin insansan, oynayacaq. Sən biləcəksən biz kimdən danışırıq, sən biləcəksən nə qədər izzətdən danışırıq. Əgər nəfsi istəyini qoysan, xristiyan olmağını qırağa qoysan, biləcəksən bu dəhşətli bir xanımdır. Allahın əzizidir, Allahın sevimlisidir, Peyğəmbərin ürək parçasıdır. Bir adam gözəllik qarşısına çıxırsa onun mənəviyyatı yoxdur. Məsələn, düz sözə pis baxıb, yalan sözü sevirsə onun daxilində problem var, iblisə satılıbdır. Niyə mən deyirəm əhl-i beyti sevmək lazımdır? Çünki gözəlliyin ağalarıdır. Niyə biz deyirik, məsələn, Əli əleyhissalamı sevmək lazımdır? Çünki haqqın ədalətin nümunələridir.
Ona qarşı çıxan insanlığa qarşı çıxıb. Hüseyinə qarşı çıxan ədalətə qarşı çıxıb. Sən insan olanmazsan, Allah sevən insan olanmazsan, Avropada yaşasın, hansı məntəqədə yaşasın, onu eşidəndən sonra ürək titrəməsə deməli qanında xarablıq var. Allah fitri olaraq, fitri olaraq deyib, sədaqət gözəl şeydir, yalan pis şeydir. Sözə vəfalı olmağı sevir, xəyanətkar olmağı isə pisliyir. Bunu sənin canında qoyur. Fəəlləhəməhə, fucurəhə və təqvəhə. Bütün pislikləri və gözəllikləri mən sizin canınızda qoymuşam. Qəd əfləhə mən zəqqəhə, kim təmizləsə nicat tapacaq. Və qəd xabə mən dəssəhə, kim murdarlasa ziyan tapacaq. Gözəlliyin nümunəsini axtaram. Allahım, haqq, ədalət, o gözəllik, o sənin dediyin, o ki var təxəlləqü bi əxlaqillah. Allah əxlaqından, Allahı xasiyyətindən xasiyyətlənin. Allah rəhimlidir, siz də rəhim olun. Allah əffedəndir, siz də əffeliyin. Allah ruzi verəndir, siz də əli açıq olun. Allah əxlaqından əxlaqlanan insan axtarıram. Allahın cəmal və kəmal sifətlərini yaşayıb yaşatsın o Muhammed Ali Muhammeddir. Allahumma salli ala Muhammed wa ali Muhammed. İmam Həsən Əsgəri əleyhissalam deyir, nəhnu hüccəcullah. Yaratdıqları üzərində Allahın rəhbərləri, Allahın təyin elədiyi nümayəndələri və cəddətuna Fatimə. Amma nənəmiz Fatimə hüccətullahi əleyna. Allahın bizim üzərimizdəki hüccətidir. Varlıq aləmində ən əfzəl, əvvəldən axıra kişilər içində kimdir? Muhammed Mustafa. Allahumma salli ala Muhammed və ali Muhammed. Varlıq aləmində əvvəldən axıra qadınların ən əfzəli kimdir? Fatimətuz Zəhra salamun əleyha. Peyğəmbərə Allah Taala dedi, ey Peyğəmbər, əgər mən əlini yaratmasaydım, xəlq eləməsəydim, ləmə kənə li Fatimə ibnətiki kufun alə vəchil arzi Adəm fəmən dunə. Varlıq aləmində Adəmdən ta axıra qədər bir insan ola bilməzdi, tay olsun Fatimə-i Zəhraya. Allahumma salli ala Muhammed və ali Muhammed. Fatimə, sənə muştuluq verirəm. Allah yanında elə bir məqamın var, məqam-ı məhmudun var. Səni sevənlərə, sənin eşqini öz qəlbində gəzdirənlərə şəfaət eləyəcəksən. Hamının bağışlanmağını istəyəcəksən. Xanım Zəhraya eşqi olan həqiqətən sevinsin. Fidaha, əbuha. Rəhmət göndərilən Peyğəmbər buyurur ki, atası ona fəda olsun. Fatimə mənim bədənimin bir parçasıdır. Fatimə mənim qəlbimdir. Fatimə ruhiyyəlləti beynə cənbey. Fatimə canımda olan ruhumdur mənim. İbn-i Bas, Vahabilərin o qabaq çıxartdıqları. Sual verirlər, Məkkə üstündür yoxsa Mədinə? Sual verirlər, Məkkə üstündür yoxsa Mədinə? Deyir, Mədinə. Cavab verir. Bilirsiniz niyə? Ona görə ki, Peyğəmbər sallallahu aleyhi və aleyhi bədəni oradadır. Allahumma salli ala Muhammed və ali Muhammed. Peyğəmbər də buyurur, mənim bədənimin bir parçasıdır Fatimə. Peyğəmbər də buyurur, mənim qəlbimdir Fatimə. Bədən mi əfzəldir yoxsa ruh mu? Ət mi əfzəldir yoxsa ruh mu? Fatimə mənim bədənimdəki ruh.